Şəvval ayının başlanması ilə bir ay oruç tutduğumuz mübarək Ramazan ayı sona yetir. Hazırda müsəlmanların böyük qismi Hicri qəmərli təqviminin Şəvval ayının Fitr bayramını qeyd edirlər. Bir qism müsəlmanlar isə mayın 25-ini Fitr bayramı olaraq qeyd edəcəklər. Hər bir halda Allahdan hər kəsin ibadətlərini qəbul etməsini diləyirik. Məlumat üçün bildirək ki, bunun ardınca Zilqədə, sonra isə həcc əməllərinin həyata keçirildiyi Zilhiccə ayı gələcəkdir. Zilhiccə ayının 10-u Qurban bayramıdır. Bu, təxminən bizim təqvimlə 31 iyul 1 avqust tarixlərinə təsadüf edəcək. Zilhiccə ayının bitməsi ilə Muharram ayı daxil olur və Muharramın 10-unda Aşura günü qeyd olunacaq. Hicri qəməri aylarının hər birində müstəhəb olan müəyyən əməllər vardır. Şəvval ayında ən məşhur olan və mənbələrdə qeyd olunan əməl Şəvval ayında tutulan 6 günlük orucdur. Hədislərin mənbələri haqqında alimlərin rəyi müxtəlif olsa da, Şəvval ayının orucu müstəhəb oruclardan sayılmışdır. Hz. Məhəmməd Peyğəmbər bu haqda buyurur. Kim orucla keçirdiyi Ramazan ayından sonraki Şəvval ayında 6 gün oruc tutarsa, bütün ili orucu keçirmiş kimi olar. Bu hədisin ərəbcəsində dəhr sözü işlənir ki, bu da bütün ili oruc tutmuş mənasına gəlir. Dəhr sözü həmçinin vaxt, zaman, ömür mənasına da gəlir. Belə ki, hər il Ramazan ayı orucunu tutub, sonra Şəvvaldan 6 gün davam etdirməklə bütün illəri orucla keçirmiş kimi sayılır. Bu da sanki bir ömür oruc deməkdir. Əhlüsünnə mənbələrində Şəvval ayının orucu bir sıra alimlər tərəfindən qəbul edilməsə də, bir çoxlar tərəfindən qəbul edilən sünnətlərdən biridir. Həmin 6 günü Ramazan bayramından dərhal sonra tutmaq tövsiyə edilir. Lakin Şiə mənbələrində həmin 6 günlük orucu Şəvval ayının 4-dən 9-una kimi tutmaq göstərilib. Bu, onunla əlaqədardır ki, Şəvvalın ilk 3 gününü müsəlmanlar bayram edib bir-birini ziyarət etsin, qonaq edə bilsinlər. Lakin qeyd etməliyik ki, boynunda qəza orucu olanlar müstəhəb niyyəti ilə oruc tuta bilməz. Əgər həmin adamlar bu ayın savabından əldə etmək istəyirlərsə, onda həmin günləri qəza oruclarını tutsunlar. Bu zaman həm qəzalarını edərlər, həm də Şəvval ayı orucunun savabını qazanmış olarlar.